Yanvarın 18-də Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənilməsi nəzərdə tutulub. Xəzər Xəbər xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Gələcəkdə ki, düzəlişli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyaları eləcə də ölkə üzrə, digər şəhər və rayonlar üzrə pensiyalar qrafik üzrə ödəniləcək. Bir daha bütün pensiya müavinət və təqaüd alanlarını nəzərinə çatdırırıq ki, Vaxtı bitmiş bank kartları avtomatik olaraq 10 il müddətə uzadılmışdır. Yalnız kart itirildikdə, zədələndikdə və ya başqa səbəblərdən istifadəyə yaraşsız olduqda, həmçinin vaxtı bitmiş bank kartını ölkə xaricində istifadə etmək istədikdə müvafiq bankın istənilən filialına yaxınlaşaraq yeni kart aldı etmək mümkündür.